Nadir Şahın rusları Azərbaycandan qovması. Həmdü səna aləmlərin pərvərdigarı olan Haqqü Taalaya məxsusdur ki, zəfər və nüsrəti qılıncımıza, heybət və səltənəti taxtımıza nəsib etdi. Bilinmiş və məlum ola ki, Haqqı Taalanın inayəti ilə Karnal səhrasında Hind səltənətinin orduyu əzimi məğlub edildi. Dehli taxtı itaət altına alındı. Türkistan və Mavənnəhr xanları əhdü peymanla boyun əydirildi. Qafqaz vilayətlərindəki fitnə paklandı. Bu qədər fəth və zəfərdən sonra Qızılbaş dövlətinin qədim hüdudlarında Rusiya əskərinin mövcudluğu dostluq nişanəsi deyil, ixtilaf və ixtişaş səbəbidir. Buna binaən şahanə iradəmiz və qəti hökmümüz budur ki, Rusiya dövlətinə mənsub olan bütün qoşunlar Dərbənd, Dağıstan, Şirvan və Xəzər sahillərindən bila taxir və bila şərt geri çəkilsin. Əgər bu xəbərdarlığımız nəzərə alınmazsa, səbrimiz tükənmiş bilinər və orduyu şahənşahi şimal istiqamətinə hərəkət edər. Bizimlə müsalimət edən əminamanlıq tapar. Müxalifət və düşmənlik yolunu seçən isə qılıncımızın hökmündən qeyri nicat görməz. Sipahımız dağ aşar, qar, şaxta tanımaz, səd və qalaya baxmaz. Bu sözlər təhdid deyil, şahani əmr və xəbərdarlıqdır. İran və Turan məmləkətlərinin hökmdarı, Xorasan, Azərbaycan, İraqeyn, Qafqaz və Hind diyarlarının fatihi, orduyu mənsur və Sipah-ı Zəfər sahibi Nadir xan Əfşardan Şimal diyarının hakimi Rus çarı. Bu məktubu alan rus qoşunları anında Azərbaycanı tərk elədi.